bunu ravaj veren güvveler, bu faaliyeti aparan güvveler Ermənistan ve Azerbaycan arasında münasibetlerin normallaşmasında maraqlı değiller. İstemirler ki Ermənistan ile Azerbaycan arasında sülh müqaviləsi imzalansın, insanlar serbest hareket etsin bir ülkeden başka ülkeye, iki ülke arasında ticari iqtisadi əlaqələr meydana çıksın. Çünkü o zaman kənar güvvelere ümumiyyətlə ihtiyaç kalmış. İndi ne kadar ki münaqişə olmasa da, müharibə olmasa da, hələlik qarşılıqlı etimadsızlık var. Deməli ki, ya hər iki tərəfin, ya da ən azı iki tərəfdən birinin xarici müdaxiləyə, xarici güclərin müdaxiləsinə ehtiyacı var. Amma bu aradan qaldırılsa, iki ölkə arasında münasibətlər normallaşdı, nə Fransanın, nə Rusiyanın, nə İranın, nə bütövlükdə Qərbin bu əraziyə müdaxilə etməsinə heç bir əsas və səbəb qalmır. Və ona biz də bilirik ki, bölgəmizə münasibətdə ziddiyyətlər həmişə olub. Qərblə Rusiya arasında, Rusiya ilə İran arasında, İran ilə Türkiyə arasında. Yəni bu çox bucaqlı ziddiyyətlər həmişə mövcud olub. Elə ermənilərin özünün 200 il əvvəl bu əraziyə köçürülməsi həmin ziddiyyətlərdə rəqiblərdən birinin önə çıxması, yəni Cənubi Qafqazda öz təsir gücünü artırması ilə nəticələnib ki, o da Rusiyadır. Və Rusiyanın bugün bu münaqişəyə tamamilə son qoyulmasına münasibəti ona görə bu Rusiyanı qıcıqlandırır. Çünki Rusiya başa düşür ki, sülhməramlı qüvvələrinin Qarabağdan çıxarılması ardınca Ermənistan ərazisindən onun hərbi bazalarının çıxarılmasına gətirib çıxara bilər. Ermənistanın bütövlükdə qərbə meyllənməsini sürətləndirə bilər və Rusiya bütövlükdə Cənubi Qafqazı itirə bilər. Fransanın öz marağı var ki, Rusiya əgər bu ərazidən çıxırsa, Fransa istəyir ki, o burada möhkəmlənsin və Ermənistanı özünə manipulyasiya aləti edərək Cənubi Qafqaz digər dövlətlərinə öz təzyiqlərini etsin buradan. İran əlbəttə öz növbəsində yenə də Ermənistanın zəifliyindən istifadə edərək istəyir ki, Ermənistan vasitəsilə bölgəyə öz təsirini göstərsin. Və bütün bu ziddiyyətlər içərisində son söz Azərbaycandır. Çünki söhbət Azərbaycan ərazisindən gedir.